Rusya Karadeniz donanmasının flagmanı ciddi şekilde zedelenir. Ukrayna, Rusya ile 9 humanitar dəhlizin açılmasıyla bağlı razılıq elde ettiğini bildirib. ABŞ Ukraynaya 800 milyon dolarlık feyni hərbi yardım göndərir. İndi isə daha ətraflı. Rusiya cümə axşamı Qaradəniz donanmasının flagman gəmisinə ciddi ziyan dəydiyini bildirib. Rusiyanın partlayış olduğu, Ukrayna rəsmlərinin isə raketlə vurulduğunu dediyi gəminin bütün ekipaj üzvləri təxliyə edilib. Rusiya Müdafiə Nazirliyi Moskva hərbi gəmisinin göyərtəsindəki sursatın partladılmasının yanğınla nəticələndiyini, lakin yanğının qarşısının alındığını və gəminin suda qaldığını bildirib. Nazirlik əlavə edib ki, gəminin əsas silahları zədələnməyib və gəminin limana qaytarılması üçün səylər göstərilir. Odessa şəhərinin qubernatoru gəminin iki qanadlı raket tərəfindən vurduğunu bildirib. Çərşənbə günü Ağ Ev ABŞ Prezidenti Joe Biden'ın Rusiya Prezidenti Vladimir Putin'in Ukraynada soyqırım törədə biləcəyi ilə bağlı sürpriz bəyanatını dəstəkləyib. Biden həmçinin əlavə edib ki, Washington Ukraynaya daha 800 milyon dollarlıq silah sursat və digər yardımlar göndərir. Ukrayna Baş Nazirinin müavini Irina Vereşuk bildirib ki, mühasirədə olan Mariupol Liman şəhəri də daxil olmaqla dinç əhalinin təxliyəsi üçün bir neçə şəhərdən 9 humanitar dəhlizin açılması ilə bağlı Rusiya ilə razılıq əldə edilib. Vereşuk Telegram kanalında yayımladığı bəyanatda aprelin 14-ünə olan təxliyə marşrutlarının bir hissəsinin Berdyansk, Tokmak və Energador, digər hissəsinin isə şərqdəki Lugansk bölgəsində açılacağını yazıb. O, həmin dəhlizlərin yalnız işğalçı Rusiya qüvvələrinin atəşi dayandırdığı təqdirdə fəaliyyət göstərəcəyini bildirib. Ukrayna Mariupolda 10 minlərlə insanın öldürüldüyünə inandığını bildirir və Rusiyanı həftələrdir şəhərdə qapalı qalan mülkü vətəndaşlara yardım çatdırmağa çalışan yardım karvanlarına mane olmaqda günahlandırır. Ukrayna hakimiyyəti ölkənin şərqində yaşayan mülki əhalini Rusiya qüvvələrinin gözlənilən hücumundan əvvəl bölgəni tərk etməyə çağırıb. Rusiyanın bir ay davam edən mühasirəsindən sonra Ukrayna ordusu şimaldakı Çerniyev şəhərini geri alıb. Lakin cümə günü şərqdəki raket hücumunun onlarla insanın ölümünə səbəb olmasından sonra sakinlər ehtiyatlı və onların yenidən hücuma məruz qala biləcəyindən narahat olduqlarını deyir. Bu, Çerniyev şəhərinin bir aydan çoxdur Rusiyanın hücumundan saxlanan sakinlərinin ərzaq, uşaq bezi, içməli su və digər əsas ehtiyaclar üçün növbəsidir. Sakinlərin dediyinə görə, həmin müddət ərzində hər gün atışmalar, mərmilər və digər partlayışlar olub. Şəhər əhalisinin yarısı qaçıb və döyüşə könüllü gedən yerli gənclər də daxil olmaqla yüzlərlə insan həlak olub. Oğlumun qarnı pulemyotla parçalandı, başqa xəsarətlər də aldı, lakin döyüşə davam etdi. Bu xəstəxananın direktorunun dediyinə görə işçilərinin 1/3 hissəsi ya qaçıb ya da itkin düşüb. O, bütün cəsədlərin sayının uzun vaxt keçdikdən sonra bilinəcəyini deyir. Bizim çox sayda dağılmış yaşayış məntəqələrimiz var və dağıntılar hələ təmizlənməyib. Həmçinin yaxınlıqdakı kəndlərdə çoxlu sayda dağılmış evlər var və məncə onların altında çox sayda cəsəd tapılacaq. İnsanlar öz zirzəmlərində yaşayırdı. Bəzi kəs xovarsa pidvalah, pogrebah və ih prosto zavalivalo. Keçən həftə Kiyev vilayətinin bir neçə şəhər və kəndi də Ukrayna qüvvələri tərəfindən geri alınıb. Rusiya paytaxt Kiyevi ələ keçirə bilmədikdən sonra səylərini şərqə yönəltməyi planlaşdırdığını bildirib. Rusiya qüvvələri mülki şəxslərin edamında, zorlamalarda və talanlarda ittiham olunur. Ukrayna hökuməti iddia edilən hərbi cinayətlərin araşdırılmasını tələb edir. Rusiya mülki insanları hədəfə aldığını inkar edir və vəhşiliklərlə bağlı bütün iddiaları rədd edir. Çernihivdəki humanitar işçilər deyirlər ki, sağ qalanların çoxunun yaşamaq üçün heç nəyi qalmayıb. Bir gün əvvəl bir qadın gəlib dedi ki, onun böyük təsərrüfatı, 100-dən çox toyuğu, 4 donuzu və 3 inəyi var idi. Rusiya qoşunları gəlib onların hamısını öldürüb və qadının heç nəyi qalmayıb. O ağlayırdı.
Хозяйство не залишилося нічого. І вона тут стояла, нас плакала. Хекімлер deyirlər ki, yoxsulluq, yaralanmalar və ölümlərlə yanaşı, mühasirə, əhalinin bəlkə də həmişəlik travma yaşamasına səbəb olacaq. Məncə burada insanlar heç vaxt əvvəlki kimi özlərini təhlükəsiz hiss etməyəcəklər. Çünki biz həmişə nəyinsə yenidən baş verəcəyini gözləyəcəyik. Bu müharibə bizi həqiqətən dəyişdi. Воно зрозуміло, що змінило кожного з нас. Cümə günü Şərqi Kramatorsk şəhərindəki dəmir yol stansiyasına raket zərbələri nəticəsində onlarla insan həlak olub. Çernihivin yerli sakinləri zorakılıqların artmasından və yenidən hücuma məruz qala biləcəklərindən narahat olduqlarını deyirlər. Dünyaya baş proqramını izləyirsiniz. Ağ Ev Çərşənbə günü Prezident Joe Bidenın Çərşənbə axşamı Rusiya Prezidenti Vladimir Putinin Ukraynada soyqırım törədə biləcəyinə dair açıqlamasını möhkəmləndirib. Biden həmçinin elan edib ki, Vaşinqton Ukraynaya əlavə 800 milyon dollarlıq silah sursat və başqa yardım göndərir. Well, he called it a genocide yesterday, not once but twice actually, because as he said yesterday, it's becoming clearer and clearer each day that it is Putin's aim to wipe out the idea. Prezident orada baş verən vəhşiliklər baxımından hamımızın gördüyü, hiss etdiyi şeylərdən bəhs edirdi deyə Ağ Evin mətbuat katibi Jen Psaki soyqırım açıqlaması ilə bağlı deyib. Onun dünən qeyd etdiyi kimi əlbəttə ki, məhkəmədə hüquqi proses olacaq, amma o orada gördüyü, bizim hamımızın gördüyü vəhşiliklərdən danışırdı. O əlavə edib ki, buna nə ad verdiyinizdən asılı olmayaraq bugün elan etdiyimiz böyük hərbi dəstəyin də sübut etdiyi kimi bizim indi məqsədimiz Ukraynalıları hər gün vəhşiliklərin törədildiyini gördüyümüz bu müharibədə dəstəkləməyə və yardım etməyə davam etməkdir. Ancaq Kremlin sözcüsü Dmitri Peskov Bidenın söylədiklərini rədd edərək, biz bunun kimi vəziyyəti təhrif etmək səylərini qəbul edilməz hesab edirik. Bunun son dövrlərdə yaxşı bilinən cinayətlər törədən bir ölkə olaraq Birləşmiş Ştatlar prezidentindən qəbul etmək çətindir, deyə Peskov bildirib. Biden Ukrayna prezidenti Vladimir Zelenskiyə yeni yardımla bağlı çərşənbə günü 1 saat davam edən telefon danışığı zamanı məlumat verib. O daha sonra açıqlamasında Ukrayna ordusu bizim təmin etdiyimiz silahlarla dağıdıcı təsir göstərib. Birləşmiş Ştatlar Ukraynanı özünü müdafiə edə bilmə imkanları ilə təmin etməyə davam edəcək. Pentagon bildirib ki, yeni silah yardımına 500 Javelin raketləri, 300 Switchblade dronları, 300 zirehli maşın, 11 helikopter, kimyəvi, bioloji və nüvə hücumundan qorunmaq vasitələri, eləcə də 30 min bədən zirehləri və təbilqələri daxildir. ABŞ həmçinin Ukraynanı naməlum miqdarda piyada əleyhinə minalarla təmin edir ki, onlar yalnız əl ilə partladılmaq üçün konfigurasiya edilib. Azərbaycanın qida təminatında Rusiya və Ukraynadan idxal məhsulları mühüm yer tutur. Bir sıra ekspertlər müharibənin qida sabitliyi, yəni əhalinin uzun müddətli qida məhsulları ilə təminatı sayəsində risklər yaradacağını təxmin edir. Sənan pensiyasıdır. Onun pensiyası ərzaq təminatına çatmır. Ərzaq qiymətlərinin artmasından narazıdır. Alırsan 8 manatdır. Rusiya-Ukrayna müharibəsi Azərbaycanda qida sabitliyinə təhlükə amilini gücləndirib. Belə ki, Azərbaycanın qida təminatında Rusiya və Ukraynadan idxal məhsulları mühüm yer tutur. Azərbaycanın baş naziri Əli Əsədov bildirib ki, son aylarda ərzaq inflyasiyası 18%-ə qədər yüksəlib. Ümumi inflyasiyamızın göstəricisi 3 ay ərzində 12.2-dir. Ərzaq da əsasən idxal inflyasiyanın tərkibində idxal olunan ərzaq məhsulları 60%-dən artıqdır. Onun sözlərinə görə Ukrayna-Rusiya müharibəsi ilə əlaqədar qiymətlər, xüsusilə taxılın qiyməti ən pik həddə qaldırılıb. Ukrayna-Rusiya müharibəsi ilə qiymətlər ən pik yüksəyə qaldırıldı. Ancaq bu taxılla mən deyirəm, ancaq söhbət ancaq heç qiymətdən də getmir. Söhbət ondan gedir ki, bugün ərzaq, taxılı idxal etməyin özünün prosesi var. İqtisadi məsələlər üzrə ekspert Vahid Məhərrəmli Amerikanın səsinə deyib ki, Rusiya-Ukrayna müharibəsi Azərbaycanda qida təminatında ciddi risklər yaradır. Burada əsas risk un və un məmulatları təminatında ola bilər. Rusiyadan idxal etdiyimiz buğda ümumi idxalın 98%-ə qədərdir. Təsəvvür edin. Yəni bu da 1 milyon
350 min tondu. 1 milyon 350 min tondu. Digər mal məhsullarla da bağlı. Məsəl üçün kərə yağıdır, ondan sonra süd məhsullarıdır. Biz bunu daha çox Ukraynadan idxal edirik. Onların da payı çoxdur. Təxminən 10%-ə qədərdir. Və biz bitki yağına olan tələbatımızın da bir hissəsini idxalın hesabına həyata keçiririk, daha çox hissəsini. Demək olar ki, təxminən 70%-ə qədər. Ekspertin fikrincə, ərzaq məhsullarının qiymətlərinin artması fonunda az təminatlı ailələrin qida təminatında daha çox çətinliklər olacaq. Ərzaq məhsullarının qiymətində bahalaşma müşahidə olunur. Və Azərbaycan əhalisi ortalama demək olar ki, əldə etdikləri vəsaitin 50%-ini ərzaq üçün xərcləyirlər. Bu ortalamadır. Elə deyək ki, daha yüksək əmək haqqı alanlar əlbəttə təxminən bir 20%-ini deməli, ərzaq üçün xərcləyir. Ancaq imkanı aşağı olan adamlar 90%-dən çox ərzaq üçün xərcləyir. Ərzaqdır, sonra dərman üçün xərcləyirlər. Belə bir halda ölkədə, onu deyim ki, bizim apardığımız hesablamalar göstərdi ki, 3 milyon işsiz var. Yəni, o adamlar heç yerdən əmək haqqı almırlar. Onlar da asılıdır, kim əmək haqqı alır, kim haradasa işləyir. O adamlardan. Milli Məclisin deputatı Rüfət Quliyev Amerikanın səsinə deyib ki, Azərbaycan ərzaq ehtiyatlarını ödəmək üçün alternativ mənbələr axtarır. Bu il taxıl daha çox Qazaxıstandan alınacaq. Təbiidir ki, biz artıq başqa alternativ ölkələrdən axtarırıq. O cümlədən Qazaxıstandan artıracaq taxılı. Düşünürəm, bu ilin axırına qədər bizim strateji imkanlarımız var. Ondan istifadə edə bilərik. Və bir o qədər də inanmıram ki, deməli, qiymətlərin artımına, amma təsir edəcək. Quliyev hesab edir ki, ölkədə inflyasiyanın böyük hissəsi idxal məhsulları ilə bağlıdır. Bu səbəbdən daxili istehsalı artırmaq lazımdır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.